Bu gün baş prokurorluğun ağır cinayətlərə dair işlər üzrə istintaq idarəsinə çağırılan Respublikaçı Alternativ Hərəkatının sədri İlqar Məmmədova və Müsavat Partiyası Başqanının muavini, Yeni Müsavat qəzetinin yazarı Qarabağ müharibəsi veteranı Tofiq Yaqubliyə qarşı Cinayət Məcəlləsinin 233-cü İctimai qaydanın pozulmasına səbəb olan hərəkətləri təşkil etmə və ya bu cür hərəkətlərdə fəal iştirak etmə və 315-ci hakimiyyət nümayəndəsinə qarşı müqavimət və ya zor tətbiq etmə maddələri ilə ittiham irəli sürülüb. Tofiq Yaqublu və İlqar Məmmədov yanvarın 24-də İsmaillıda sakinlər arasında polisə müqavimət göstərmək, heç kimə tabi olmamaq, nəqliyyat vasitələrinin yolunu bağlamaq kimi ictimai siyasi sabitliyin pozulmasına yönələn çağırışlar etməkdə ittiham olunurlar. Yanvarın 29-da onların hər ikisi istintaqa ifadə vermişdi. Bu siyasi baskıdır və biz onsuz da fevral ayında öz namizədimizi elan edib seçkilərdə iştirak bəyanatı verəcəyik fevral ayının 9-da. Bu hadisələri bir bağlı sürətləndirdi və gələcək prezidentliyə namizəd olan İlqar Məmmədovu belə absurd iddialarla həbs etmək hakimiyyətə başucalığı gətirmir və ciddi problemlər yaradır. İlqar Məmmədovu aparırlar Nəsimi rayon məhkəməsinə barəsində həbs qəti imkan tədbiri seçilməsi üçün. Hansı deməli, cinayət məcəlləsinin 233 və 315-ci maddələrindən ittiham verilib ona. Yəni konkret faktikallara toxunmadan bir şey deyə bilərəm. Tamamilə əsassız bir ittihamdır. Tamamilə əsassız bir ittihamdır. Sadəcə olaraq Azərbaycanda siyasi rəqiblərin gözünün odunu almaq məqsədi güdür. Bu qədər. Səhər saat 10:30-da İlqar Məmmədovun istintaq idarəsində gəlişini çəkərkən idarənin mühafizəçisi polisləri Objektiv TV-nin əməkdaşı Cavid Qurbanovun peşə fəaliyyətini yerinə yetirməsinə mane olublar. Cavid Qurbanov idarəyə aparılıb, video kamerası əlindən alınıb. Ona xidməti binanın çəkilməsinə icazə olmadığı bildirilib. Yarım saat sonra operator sərbəst buraxılıb. Daha 15 dəqiqə sonra onun kamerası qaytarılıb. Saat 11:00-da Tofiq Yaqublu istintaq idarəsinə gəlib. Objektiv TV-yə müsahibəsində o ittiham ediləcək hərəkətlərə yol vermədiyini bildirib. Saat 15 radələrində Tofiq Yaqublu təqsirləndirilən şəxs qismində Nəsimi rayon məhkəməsinə aparılıb. Məhkəmənin qərarı ilə o 2 ay müddətinə azadlıqdan məhrum edilib. Tofiq Yaqubluya bu məsələ ilə əlaqədar ittiham irəli sürülməsi tamamilə absurddur. Azərbaycanda belə hallar çox olub və ölkəmizdə bilirsiniz ki, bir hüquqi dövlət mövcud deyil və insanların siyasi mənsubiyyətinə görə müxtəlif bəhanələrlə həbs olunması halları bundan əvvəl də dəfələrlə baş verib. Hal-hazırda da Azərbaycanda xeyli siyasi məhbus var ki, qondarma ittihamlarla həbsxanada qalmaqdadır. Ancaq hesab edirəm ki, bu dəfə hakimiyyət tamamilə əndazəni açıb. Yəni, hadisə baş verdikdən, hadisə yekunlaşdıqdan, qurtardıqdan sonra öz peşə fəaliyyəti ilə İsmayıl rayonuna getmiş bir şəxsi və gündüz vaxtı hamının gözü qarşısında olmuş bir adamı və onun bütün fəaliyyəti şəffaf olduğu bir halda o adam haqqında irəli sürülməsi ki, güya Tofiq Yaqublu, İlqar Məmmədov bu məsələ üzrə təşkilatçıdırlar, hansısa çağırışlar ediblər və s. Bu tamamilə absurddur, əsasızdır və siyasi xarakter daşıyır. Bu adamların siyasi fəaliyyəti ilə bağlıdır və Azərbaycan cəmiyyətini qorxuzmaq, Azərbaycan cəmiyyətində normal bir hüquqi dövlətin qurulması istiqamətində çalışan insanları proseslərdən təcrid etmək məqsədi ilə həyata keçirən bir əməliyyətdir. Səbəb nə göstərdilər? Səbəb, deməli, ictimai qaydanı pozan kütləvi şəxslərdə iştirak edib və hakimiyyət nümayəndəsinə zor tətbiq. Yəni sübutlar, əsaslar göstərildimi? Nə əsas göstərdilər? Hələlik heç bir şey göstərilmir. Tam da belə görə sorulur. Siz necə qiymətləndirirsiniz məhkəmənin bu qərarını? Təbii ki, əsasız da qanunsuz. Heç şərt verilmir məhkəmənin bu qərarını. Xatırladaq ki, Tofiq Yaqublunun qızı müsavat fəalı Nigar Yaqublu da avqust ayında baş verən yol qəzasına görə cəzasını məntəqə tipli cəza çəkmə müəssisəsində çəkməklə 2 il yarım müddətinə azadlıqda məhrum edilib. İlqar Məmmədov isə vəkili Fuad Ağayevlə birlikdə 7 saatdan çox istintaq idarəsində olub. Sonra o Nəsimi rayon məhkəməsinə aparılıb. Sanksiyanız nədir? İlqar Məmmədov nə deyirsiniz? Nə deyəcəyik? Saxta siyasi işdir. Bu insanların bu işlərdə hansı bir iştiraki təşkilatçılığı və təxribatçılığı olmayıb, ola da bilməzdi. Çünki Respublikaçı Alternativ Hərəkatı və elə Müsavat Partiyasında əminliklə söyləyə bilərəm. Ölkədə dinç yolla siyasi dəyişikliklər uğrunda mübarizə aparırlar. Ona görə bu ittihamların açığı heç mən nə müsavata yaraşdırıram, nə reala yaraşdırıram, heç elə vətəndaşlarımıza da yaraşdırıram.
Hakimiyyət anlamalıdır ki, Dubinkaya söykənən zorakılığın sonu yoxdur, stabilliyin sonu yoxdur. Və insanlar, boğaza yığılmış insanlar hakimiyyətin indiki siyasəti ona gətirib çıxaracaq ki, boğaza yığılmış insanlar küçələrə axıb bu hakimiyyəti devirəcəklər. Yəni, atılan adımlar ona köklənir. İlqar Məmmədov və Tofiq Yaqublu sıradan insanlar deyirlər. Onlar ölkənin nüfuzlu şəxsləridir, ictimai siyasi fəallardır. Bu baxımdan toplum düşünürəm ki, çox ciddi dəstək verəcək. Nəsimi rayon məhkəməsi Real Hərəkatının sədri İlqar Məmmədov barəsində 2 ay müddətində həbs qəti imkan tədbiri seçib. Bu işləri birləşdiriblər yoxsa yox? Bunlar hamısı bir işin istintaqında gedir. Yəni Vahid Eldar Əhmədovun ağır cinayətlər istintaqının rəisi, Eldar Əhmədovun rəhbəri ilə istintaq qrupunun İsmayıl hadisələri ilə bağlı apardığı istintaqın çərçivəsində həbs olunub. İlqar Məmmədov da Tofiq gəlir. Müstəntiq öz vəsitətini onunla əsaslandırdı ki, İlqar Məmmədov azadlıqda qalarsa istintaqdan gizlənə bilər. Absurddur, çünki İlqar Məmmədov 2 dəfə istintaqa çağırılır və istintaqa gedir. İkinci dəlili də ondan ibarətdir ki, azadlıqda qalarsa ona qarşı ifadə vermiş 2 şahidə qarşı təsir göstərə bilər. Yəni, biz onu da qabartdıq ki, o 2 şahid İsmayıllı şəhərində yaşayırsa, İlqar Məmmədov Bakı sakinidir. Polis nəzarətinə rahat verməklə İsmayılı sakinin onun arasındakı təsir imkanını aradan qaldırmaq olar. Bunun üçün həbsə ehtiyac yoxdur. Yəni, hər iki dəlilləri absurd və yersizdir. Məhkəmə baxışında bir dənə də olsun sübut tədqiq olunmadı. Yəni, ittiham tərəfi acizliyini nümayiş etdirdi ki, İlqar Məmmədovun həbsi üçün əsas verən hansı sübut var? Heç bir sübut yoxdur. Ancaq prosessual sənədlər. Yəni, istənilən həbs qəti imkan tədbiri məsələsinə baxılanda verilir vəsatət, müstəntiqin vəsatəti və prokurorun təqdimatı, bir də təqsirləndirən şəxsində cəlb etmə qərarı. Bu sənədlərdən başqa, məhkəməyə heç bir başqa sənəd təqdim olunmamışdı ki, bu da istər Azərbaycan qanunvericiliyi baxımından, istərsə də insan hüquqları və əsas azadlıqların müdafiəsi haqqında konvensiyanın 5-ci maddəsinin tətbiqi baxımından yol verilməzdir. Çünki hakim konkret sübutlara istinad etməlidir. Və təqdimatı vermiş prokurorluq, istintaq orqanı konkret sübutlara istinad etməlidir. Onlar bunu edə bilmədilər, acizliklərini nümayiş etdirdilər. Amma buna baxmayaraq, hazırki dövrdə Azərbaycandakı ictimai, siyasi vəziyyətin belə deyək, qəribəliklərindən doğan bir qərar qəbul olunur. Mən qısa şəkildə deyəcəm, Azərbaycan tarixində ilk dəfə Azərbaycan tarixində prezidentliyə namizəd həbs olundu. Və səlam. İlqar, bura baxın.